Vətən 3 samit və 2 saitdən ibarət ahəng qanununa tabe olan sadə bir sözdür. Lakin mən Şuşaya gedəndə hiss etdim ki, Vətən suyu, havası, torpağı ilə birgə özü bir ahəng təşkil edir. Vətənimizin ayrılmaz hissəsi, türk dünyasının mədəniyyət ocağı, mavi örtüklü, al köynəklə, yaşıl donlu Şuşa Tarixin bir çox qanlı hadisələrinə şahid olan əzəli və əbədi Azərbaycan torpağı. 30 ilə yaxın müddət ərzində işğal altında, hərbi siyasət əsirlikdə qalsa da, öz məğrurluğunu itirməyən Əzmini qoruyan şəhər gələcəyə 2000 və ümidlə baxır. Bu gün mədəniyyət paytaxtında bir çox təmir-quruculuq işləri davam etdirilir. İ 20 və 21-ci əsrin vəhdətini özündə birləşdirən şəhərin hər divarında sanki bir tarix, bir taleh yazılıb. Bir yanda dağıdılmış, viran qalmış soydaşlarımızın evləri, bir yanda yeni qurulan binalar, təmir edilən ziyarətgahlar. Bütün bunlar turistlərin şəhərə olan marağını da artırır. Hər kəs 30 il sonra Azərbaycanın yenidən qurduğu şəhərlə, şəhərin təbiəti ilə yaxından tanış olmaq istəyir. Turistlər arasında elə əzəli Şuşa sakinləri də olduqca çoxdur. Onlar illərin həsrətini ovutmaq, keçmiş gözəl xatirələrini yada salmaq üçün bu diyara üz tuturlar. Çox həyəcanlıyıq, çox qürurvercdidiz. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qarşısında mən baş əyirəm. Qazilərimizə uzun ömürdən sağ ol arzulayıram. Hamısına təşəkkürümü bildirirəm. Qonaqların Cıdır düzünə səfəri zamanı illərin həsrətini öz qəlbində daşıyan, əzəli Şuşa sakini bir xanım diqqətimi çəkdi. O sıldırım qayaları göstərərək nə isə izah etməyə çalışırdı. Çox çəkmədən aramızda baş tutan qısa bir dialoqdan məlum oldu ki, o Molla Pənah Vaqifin həyat yoldaşı. Xuramon xanımın özünə atdığı qayanı göstərir. Uşaqlığımız burada keçir. Biz bu dağlarda, bu təmiz havada, saf Şuşanın saf havasını qidalanmışıq, təmiz suyu ilə qidalanmışıq. Bu qaya, bu görünən bu mənim uşaqlığımı xatırlatdı. Burda xuraman özün atdığı qaya idi. Biz uşaq vaxtı gəlirdik, deyirdi ki, xuraman özün atdığı qanıya gedək. O deyir, "Yox, yox, vidadicəm, bağışla məni. Könüldən sevirəm hər bir kəlməni." Pənaharlıxanlı xanının evidir. Bax, bu sırayla gedəndə biz orada orada gedirdik uşaq vaxtı. O tərəflən gedirdin ora. Şəhərə gələn qonaqlar fiziki məhdudiyyətin vətən sevgisinə, vətən eşqinə əngəl ola bilmədiyini də bir daha sübut etdi. Bakıdan gəlmişəm. Şəhəri görmək istirdim. 30 ildən sonra görmək nasib oldu. Allah şəhidlərimizə rəhmət eləsin. oğul itirmişəm, özüm zədələnmişəm, oğlum zədələnib. Ancaq bununla mən yenə də fəxr edirəm ki, nə yaxşı torpaqlarımız azad olundu. Allah prezidentimizin canını sağ elər, çünki o dəmir yumruqlar bizim torpaqlarımızı azad eladı. O, o dəmir yumruqların başında durub bizim torpaqlarımızın səsət eladı. Qızım, mən böyük ən fəxrlə deyə bilərəm mən. Yenə mən oğul itirməmişəm. Mən vətən qəbul etmişəm, mən torpaq qəbul etmişəm. Bu gün Şuşaya gələn qonaqların şəhərdə daha çox vaxt keçirməsi, şəhərin gəzməlik, görməli yerləri ilə daha yaxşı tanış olmaları üçün yeni turistik proqram tərtib olunub ötən il Bakı-Şuşa avtobus xəttilər Şuşaya gələn turistlərin sayı 10 minə yaxın idi və, və hər dəfə daha çox turist gəlmək və hər dəfə daha çox turist Şuşanı görmək istəyir. Və yeni bir proqram tərtib olunub. Artıq 2 günlük turistik proqramlar tərtib olunub ki, Şuşaya gələn turistlər 2 gün burada qala biləcəklər. Onlar üçün xüsusi gəzinti proqramları tərtib olunub, tarix abidələri görmək imkanı, Şuşada qalmaq imkanı və Şuşadan daha çox, belə demək olarsa, mənəvi qida imkanı, mənəvi qida almaq imkanı əldə edəcəklər. Şuşa bu gün Şuşalılarla, vətəninə sevən insanlarla dirçəlir, inkişaf edir. Şaxtalı qışdan sonra Şuşaya, Şuşalıların qəlbinə bahar gəlir.